Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu və Bakı Musiqi Akademiyasının rektoru Fərhad Bədəlbəyli Şuşaya səfər edib. Polad Bülbüloğlu atası, eseri xalq artisti, dahi musiqiçi Bülbülün evini, Fərhad Bədəlbəyli isə babası Şəmsi Bədəlbəylinin yurdunu ziyarət edib. Bu saat Polad müəllim özü maşını sürür. O məşhur sürücüdür. Biz Cıdır düzündə aşağı gedirik. Bülbülün evində olmuşuq, ev muzeyində olmuşuq. Polad müəllimə tapşırıq verdi cənab prezident ki, bu ev muzeyini mütləq özün bərpa eləyəcəksən. Ona görə memarla gəldilər bura, ölçdülər, nə lazımdır. Allah qoysa, gələn il bütün bayramları Şuşada musiqi ilə bağlı olan bayramları 18 sentyabr Üzeyir bəyim günüdür. Arı Bülbül festivalı biz hamımız Şuşaya keçirdəcəyik Şuşada. Mən baxıram valla qarlı Şuşa xüsusi bir nağıldır. Özü də günəşli, pak, təmiz qar. Hər qədim binə bizim üçün əzizdir burada. Baxmayırıq ki, düşman onu dağıdıb. Çalışırdı ki, Azərbaycanın ruhu buradan heç vaxt olmasın və silinsin. Amma alınmadı. Şuşa yenə Azərbaycanlarındır və o burada o ruh hiss olunur. Mən bugün çox xoşbaxtım. O qədər duyğu var, o qədər emosiya var, söz tapmıram deməyə. Ona görə ki, bugün doğma atamın yurduna qayıtmışam. Mən bu fürsətdən istifadə edərək cənab prezidentimizə, Ali Baş Komandamıza dərin təşəkkürümü bildirmək istəyirəm ki, bu günləri bizə bəxş etdi, bu qələbəni bizə bəxş etdi. Bilirsiniz, sözlə demək mümkündür. Biz gəlmişik, baxırıq ki, burada deməli, tez bir zamanda Bülbülün evini bərpa etmək üçün nələr lazım olacaq, necə eləyə, neyə, hamısı, hər şey bərbat haldadır. Özü də çox maraqlıdır ki, bunlar o qədər vəhşilik, varvarlıq eləyiblər, bütün dünya susur. Amma bir dənə, bir onlara, nə bilim, balaca bir barmaq dəyən kimi ham ayağa qalxır ki, ay aman dəyməyin, ay aman belə oldu, ay aman belə oldu. Amma gəlib baxaydı, bax, yolda nə qədər sökülmüş kəndlər, dağılmış evlər, baxırsan adamın ürəyi ağrıyır. Lakin görürsüz dünya susur, dünya elə bil ki, heç nə olmayıb, elə bil ki, belə də olmalıdır. Fərhad müəllim çox düz dedi, artıq hörmətli prezidentimiz göstərişlərini verdi. Şuşa çox tez bir zamanda dirçələcək və böyük-böyük tədbirlər burada keçiriləcək və mən şadam, xoşbaxtam ki, bugünü gördük. Xatırladaq ki, Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva yanvarın 14-də Şuşaya səfəri zamanı Bülbülün burada yerləşən evini də ziyarət ediblər. Prezident Bülbülün evinin dahi ifaçının oğlu, Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu tərəfindən bərpa ediləcəyinə əminliyini ifadə edib. Polad gəlib, əminəm ki, atasının evini bərpa edəcəkdir. Xatırladaq ki, səfər zamanı prezident tərəfindən Xurşid Banu Natəvanın, Üzeyir Hacıbəylinin və Bülbülün erməni vandalları tərəfindən güllələnmiş büstləri də Bakıdan Şuşaya gətirilib əvvəlki yerlərinə qoyulub.